Bugün Minecraft ama Mustafa ile 1.20'de oyunu kurtarmaya çalışırız. Siz de bu tarzda videoların daha çok gelmesini istiyorsanız aşağıdan videoyu beğenmeyi, kanalıma da abone olmayı yaddan çıkartmayın. Mustafa'nın da kanalına abone olabilirsiniz. İbton'da onda kanal var. Salam Mustafa, necəsən? Biz elə oyuna girən kimi elə köyün yanında doğduk demək olar ki. Mustafa, necəsən, neyinirsən, həyəcanlısan təzə sürümdə oyunu qutarmağa. Birinci dəfə də bu sürümə girəm. Mən də. Bu videonun ikinci bölümünə neçə like istəyirsən? İkinci bölümünə? Hə. 500. 500, 500 çoxdur. Yaxşı, 250. Hə, 250 like gəlsək ikinci bölüm gələcək. Aa, burada oxçu köylü var. Bizim çevirməyimizə ehtiyac olmadı, elə var burada. Nəysə. İlk biz gedə ağac topuyaq, elə hər Minecraft oyuncusunun ilk başladığı şeydir. Sıramdan sürülürsən, ağacları topla. Yaxşı. Mən yeməkləri qazım, saman balyalarını toplayıb. Ha, burada inəklər də var. Məncə yaxşı bir, uzun bir sürüm olacaq, səncə? İnşallah. Mənə də elə gəlir. Biz bunu neçə vaxtda çəkmək istəyirdik? Əslində siz, mən Minecraft Tech Chunk bölümündə yorumlarda demişdim nə istəyirsiniz. Bunu da yazanlar olmuşdu. Biz ona görə bizim üçün də bu maraqlıdır deyə bunu çəkməyə başladıq. Sizin bir etirafınız olacaq. Daha doğrusu mənim eləyəcəyim bir etiraf. Keçən dəfə ki, Hardcore serisi başlamadan sona çatdı. Çünki seyirləri almağı unutmuşam dünyanı. Üzürlü sayın dostlar. Günah idi bu bir. Ama bir daha tekrarlanmaz inşallah. İnşallah. Bu sunucunu yerə Mustafa açıb, əslində mən də açsın. Həm məndə olacaq, həm Mustafa da. Dünyanı bu səfər save-lərdə yüləyəcəyəm. Narahat olmayın dostum. Save-lərdə qalacaq dünya. Mən ücret daş biyomuna keçirəm. Köylülərin evini lootluyuram. Qoy bir dənə yatağa basım ki, doğanda burada doğum. Ücret daş devrimə keçdim. Sən inirsən, brat. Ağac, birinci, ikimi üçündə yataq topladım. Hə. İki dənə. Qılınç, bu bölümdə bir də ki, çox adam ikinci bölümdən etdik, amma biz birinci bölümdən tikəcəyik. Çünki biz ikinci bölümdən madənə düşməyi planlayırıq, düz deyil? Hə, düzdür. Özdə bura 1.20-nin madənləri çox dərindir dostlar. Onu da bildirək. 1.19-dan bu yana çox gəlişib madənlər. Təzə daş növləri də gəlib. Və bir də ki, burada Netherite falan düzeltmek için Bastion falan var. Orada bir şey var, demir neyse ondan elirsen de yani programı keçirmek olmur day. Hı, düzdür. Bu arada ben oradaki demirci var idi, oranı lootladım. Neler çıktı? Set sat geldi. Set. Demir set geldi. Ha, bir tane kılınç. Ha, değil mi? Mustafa da yazdı. 250 like, 250 like, 250 like. Bence 250 like gelir. O kadar da asan değil. Çünkü benim Fortnite videom var idi. 460 420 neçə like geldi. Dostlar, siz bunu edə bilərsiniz istəsəniz. Bəli. Yüzünüzü göstərin dostlar. Mustafa'nın da kanalı var, ona da abone olmağı yaddan çıxartmayın. Dostlar, yeni videolar gələcək inşallah. Əvvəlki videolar sildim çünki kalitesiz idi. Öz əllərimlə montajlayacağım videoları inşallah. Montaj şey tapmağa mən qoləmi kəsirəm. Kəs. Sən neyirsən, nətər gedir? Məndə yaxşı gəlir, mən odun toplayacağım indi ki. Sövcə, dəmirə keçdim. Bir burada neçədən qoləm olur? Neçədən qoləm olur? Köydə. Köydə bir dənə. Bəzən onlar sonra özləri üçün. Biraz keçsin, qalab ilərləyən bölümlərdə dəmir farmı da eləyərik. İnşallah. Köy tapmağımı çox yaxşı oldu. Huşdan eləyək evi, yoxsa sadə odunla? Nə bilim. Bir bu arada Mustafa'nın huş takıntısı var. Haradan çıxıb bilmirəm. Huşu çox xoşdursan. A, burada dəmirci var. Nəsul, məncə ən azından yerləri huşdan eləyər. Olar. Yaxşı, sən onda get huş qas gəl. Mən də gedim biraz odun qasım gəlim. Hə, burada yekə bir madən var idi. Orada girdim biraz kömür qasam üçün ki, kömür də lazımdır da yemək falan pişirmək üçün. Sən neyirsən Mustafa? Mustafa da dayana bilmir, həmişə getdi dərinə indi. Mustafa'nı tutmaq olmur ki. Elə bütün nə vaxta oynayırıq, elə bir də gördüm uşaq madəndədir. Gedir elmas 10 dənə, 15 dənə elmas tapır gəlir. Dəmir, indi hələ çox dərinə girməmişim, dəmir həvəskar oğlum. Gör, dəmir baya varmış özlə. Mən də gələrəm indi. İlk bölümdən çox madən eləməyək, biraz elə... Mən madəni çox eləməyəcəyik dostlar, 1-2 dənə dəmir
En azından bir demirden aşağıları eləməyə baxaq da. Mənim 5 tane demirim var, bayaq qoləmdən çıxdı. Sənə nə qədər var burad? Məndə Burada həqiqətən demir çox uymuş ha. Qəşəyə burada... Bu arada bayaq da dedim, bu madəni Mustafa tapdı. El Mustafa böyük madənlər tapdı tapanda da, tapmayanda da el durur elə. Gözdür mən tapam. Nə düşünürsən bu madən haqqında? Səncə burdan full dəmir set olub çıxa bilərik ilk bölümdən. Çətin işdi biraz. Məndə hələ ki bayağı dəmir çıxır. Səndə üstündə nə qədər var? Məndə 17 dənə var. 17 dənə? Hə. Bir dənə set eləmək üçün 20-24 dənə lazımdır da, hə? Hə. Sən yaxşı bilərsən. Amma mən 30 dənə yenə yedəkdə toplayaq, 30 dənə. Bu arada Mustafa da yaxşı Minecraft oyuncusudur. Biz çoxdan oynayırıq Mustafa ilə. Düzdür. Oyunu da qutarmışıq dostlar. Bəli. Bir neçə dəfə. Ender Dragon'u. İnşallah bu seride de qismət olsun qutaracaq. İnşallah. Bu şəhər qurmağı düşünürük. Bəli. Bəlkə ilerleyen bölümlerde başka insanlar da sunucumuza aldıq. Ama birinci oyunu qutarmağa yönelik oynayacak dostlar. Dəmir set olaq da elə. Mən biraz daha dərin enirəm. Oy da. Nə qəşəngdir. Burada düşsəm ölərəm. Bu düşdüm aşağı mən oradan. Elə düşəndə də yəqin qoyaram ya da qoymaram bilmirəm. Mustafa sən nə edirsən? Bayağı dəmir tapdıq. Bu madəndə dəmir çıxır. Bir mob var üstümə hətta creeper yer, enderman bile var, skelet çıxır. Və bütün hamısını saydın da. Bir də zombi qaldı, zombi də gəlir. Baxın. Zombi getdi, creeper öldü. Ölürsən. Al al yemək al al. Yo, məndə bayağı çörək var, səndə də var. Götür yedə. Ender mən gedə kəsək. Sən get kəsmə, burada dəmir var, dəmirləri götürəm ki. Burad, haqqı verirsən. Eləyirəm, davay. Bayağı vurmuşam Ender məni, öldürəm. Öldür. Məndə bayağı, həqiqətən ilk bölümdən bu qədər dəmir tapmaq mükəmməl bir şeydi. Nə qədər var səndə? Şir tapdım mən bu madəniyə. Hayır. Altın da bayağı çıxır. Mənim 30-35 dənə dəmirim var. Özü set eləyə bilərəm özümə full set. Səndə nə qədərdir? Burada da dəmir tapdım. Səndə nə qədər dəmir var? Məndə az 2 dənə. Eb yox. Çünki mən bayaqdan bunlar qoymur. Mən bayağı toplayıram. Madən eləmək xoşuma gəlir. Məndə. Amma şərif madənciliyi var, ondan heç xoşum gəlmir. Məndə. Amma məcburiyyətində ehtimal eləmək. Burda bu neçəli dəmirdir, buna baxın bir dəqiq. Tapdım, deyəsən. Bir. İlk bölümdən ilmaz. İki həqi. Deyəsən, gözlə. Dörd. Beş. Altı. Yeddi. Səkkiz. Doqquz. 10 dənə dəmir çıxdı ya Mustafa. Doğrudan. Belə damarlar tez-tez rast gəlsən, nə qəşəng olar. Elmasın maksimumu 8 damar. Biz sənlə bir onu tapdın, Nəsulla. Nə? O, bənövşə rəngdə olur, el müziki notları. Səsi gəlir, qəşəng səs gəlir. Ondan. Qəşəng, o 1.20-nin təzə var şeydir də. Onlardan çıxardan. Zombi köylü var. Amma bizim köylülərimiz var. Aa, burada lapis lazali var. Qazıram. Mən dəmir qazmayayım. Mən ondan aşağı qazıram. Qazıram, yaxşı rahat ol. Mən dəmir qazmayayım. Elmas! Elmas! Qışqırma. Məzələmə, çəkil. Nə burada çıxı lazım? Vay be, dəmir qazmam var mənim gözdə. Bir. İki. Üç. Dörd. Beş. 6 dənə də elmas Mustafa. İkimizə də qazma eləyə bilərik. Harikasan, vur Mustafa bura. Vur, vur. 3 2 Qəşəng. Halaldı. Hə, ikimizə də qazma eləyirəm Mustafa, elmas qazma. Vura bildim. Özüm elədim. Uydu, dəmir eləmişdim, elə promoya elmas eləsəydim də deyərdin də. Amma dəmir olmadan elmas götürənməzdi. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Elədim sənə hazır. İnşallah bir dənə yoxdur. İnşallah bir dənə yoxdur. Fırın var. Bir dənə olsa. Səncə yenə nə tapdın? Nə? Elmas. Neçədə?
düştüm ölürdüm az kala. Neden burada maden var? Bir iki az satmışam üstüne. Gerçekten hiç olmasa o da gerçekten ilk bölümden. Ha taptığın elmaslar bunlardı. Götürürüm ben. Ha, Ben götürürüm. Sen elmas kazma avı da atım gel çık yukarı. Elmas kazma avı da atım sen. Al. Bu da sen elmas kazma. İlk bölümden elmas kazma. Bildim. İndi çıkak biz evimiz düzeldi yavaş yavaş. Ha biz çıktık yukarı Mustafa sen ne kadar odun var huş toplamışsın dedin huştan da ev dikerif at bana huşları be. O sen neyinem sen? Bir tane sandık hele de bura koy da. Yok, ben de lazım dersinde. Al attım şey... attım attım götür götür. Aa bu da var imiş özür istedim ama. Ne ses tek uydu. Ben sulman sözü yok diye. Ben bir tane şey. Bir tane sandık hele tez bura. Koy birin deliği. Yok bu arada. Her şeyi koyun bura. Lapis de tapmış ha. Ha. Bir tane ama dele. Ama lazım olur. Bir tane de enchantment table eliyette. Bir tane de sandık hele. Sandığı düzelttim. Bunları koyuram ben. Yoksa girdim. Ha 51 tane demiriniz var Mustafa. Sana da set eliyorum. Senin neyin var? Sen bayağı dedin set tapmışsın. Sen ayakkabı tapmışsın bir de pantolon ha. Sen bir tane göğüslük bir de papak lazımdı. Düz değil. Al. Bunlar senin götür. Ben özüme full set eliyeceğim. İlk bölümden full set olduğu demir. Dostlar bir dahaki size bir sürprizimiz olabilir. Gelen bölümler. Mod paketler oynayabilir eğer isteseniz. Olabilir. Ha. Mod paketlerin için net like isteyen Nasrullah. Ne bileyim olabilir 400-500 işte. Ha. Mod paketi çünkü çetindi. Bir tanesi var Erel Craft. Ulap çetindi o ne dalı? Ben demir balta elədim. Çox uzatmayaq. Keçək ev yapın buna. Hə. 1 2 3 4. Sən də yerdə məsrullar. Bilmirəm. 1 2 3 4 5 6 7. 1 2 3 4 2 3 4 5 6 7 8. 2 3 4. Köməklə. Odun verdim. Mən sənə bunları verirəm, hamısının üstündən bax bir sənə tər belə elə. Güzel. Orada ben bir şey görürüm, öz düşmanını. Onu gemsiz öldürürüm. Bu dəqiqə havaya fırlat diye canavarım. Aa, o uydu yandı iki nəfər gəlir. Vah. Mustafa'ya saldırdılar. Tamam, buradan çekmeye başladım. Ha indi plakanı eləyəcək dostlar. Ha, belə qoyuruq da. Sonra ha. Tərsinə. Tərsinə. Kömək elə də bu belə. Bəli dostlar, evimizin son halı belədir. Nə qədər əziyyət çəkdik Mustafa ilə birlikdə. Belə bura fırınlar qoyduq. Evi iki nəfərlik elədik. Burada Mustafa'nın tərəfi, bu da mənim tərəfim. Eyni oldu. Məncə çox qəşəng bir bölüm oldu hələlik. Siz də bura qədər izlədinizsə kanalıma abunə olmağı, like atmağı yaddan çıxartmayın. Sağ olun. Salamat qalın.